Salam xanımlar, bugün meyvəli tort eləyəcəm və sizlərlə bölüşmək istəyirəm. Deməli, 3 yumurtaya 1 stakan yarım pesok əlavə edib, ağarana qədər mikserlə çalırıq. Üzərinə yarım stakan duru yağ əlavə edirik, 1 stakan süd əlavə edib, yenidən mikserlə qarışdırırıq. 1 paçka vanil və 1 paçka qabartma tozu əlavə edirik. Demək olar ki, artıq bizim tortumuzun xəmiri hazırdır. Qarışdırıb listə tökəcəyik. Deməli, xanımlar, 1 paçka şit yağının üzərinə, kərə yağının üzərinə deməli, skuşonunu əlavə edirik və bu skuşonları sizə göstərmək istəyirəm. Çox həqiqətən də çox qəşən skuşonludur. Hər meyvəlisi var və həqiqətən də çox ləzzətli olur. Mikserimizlə isə qarışdırırıq. Çəliyimizi blenderdan keçirdirik. Blenderimizdən keçirdiyimiz çəliyi kremimizin üzərinə əlavə edib qarışdırırıq. Kremimiz hazır olduğuna görə soyuducuya qoyuruq. Deməli, hazır olan testamızı, tortumuzun testasını yəni ortadan bölürük. Kremimizi isə gördüyünüz kimi ortasına yayırıq. Şokolad dənəcikləri əlavə edirik. Üzərinə çəlik düzürük. Şəkər pudrası da əlavə edirik və tortumuz olacaq hazır. Xanımlar, həqiqətən çox dadlı tort olur. Yəni, yoxlayın, görəcəksiniz ki, çox dadlı. Hazırlanması da gördüyünüz kimi çox sadə, çox rahatdır. Dadı isə super.